Hər vaxtınız xeyir. Bugünkü mövzumuz üç rəqəmli ədədin bir rəqəmli ədədə vurulmasıdır. Sol hissədə yerləşdirdiyim şəkil biraz bulanıq ola bilər. Siz ona çox da fikir verməyin. Onsuz da iş dəftərləriniz önünüzdədir, deyə düşünürəm. Vurma əməlini yerinə yetir, bir neçə cavabın doğruluğunu vurmanın párlama xüsusiyyətindən istifadə etməklə yoxla. Gəlin biz bu kənarda vuraq. 102 vur 3 3-ü 2-yə vururuq, 6. 3-ü 0-a vururuq, 0. 3-ü 1-ə vururuq, 3. Cavabımız 306 olur. Buların hər birini bura yazırsınız, qeyd edirsiniz. 306. 114 * 2. 2-ni 4-ə vururuq, 8. 2-ni 1-ə vururuq, 2. 2-ni 1-ə vururuq, yenə 2. Cavabımız olur 220 8 201 vur 4 4-ü 1-ə vururuq 4, 4-ü 0-a vururuq 0, 4-ü 2-yə vururuq 8. Cavabımız olur 804 314 vur 2 2-ni 4-ə vururuq, 8, 2-ni 1-ə vururuq, 2, 2-ni 3-ə vururuq, 6. Cavabımız olar 620 8. 110-u 5-ə vururuq. 5-i 0-a vurduqda 0, 0. 5-i 1-ə vurduqda 5. 5-i 1-ə vurduqda yenə 5. Cavabımız olar 550. 213 vur 3. 3ü 3-ə vurduqda 9, 3ü 1-ə vurduqda 3, 3ü 2-yə vurduqda 6. Cavabımız olur 630 9. Daha sonra 412 vur 2. 2-ni 2-yə vurduqda 4, 2-ni 1-ə vurduqda 2, 2-ni 4-ə vurduqda 8. Cavabımız olar 820 4. 232 vur 3. 3-ü 2-yə vurduqda 6, 3-ü 3-ə vurduqda 9, 3-ü 2-yə vurduqda yenə 6. Cavabımız olar 690. 6 Keçirək növbəti çalışmaya. Alt Altı-altıya yazmaqla hasil həz, tap. E, burada cavabın doğruluğunu yoxlamadıq. Bir neçə cavabın doğruluğu deyir. Məsələn, gəlin birincisini, 306-nı. 300 necə yazarıq 306-nı? Daha doğrusu 102-ni. 100 Burda yəni onluq mərtəbəsi olmadığı üçün 102 yazırıq. 3-ü 100-ə vurduqda 300, 3-ü 2-yə vurduqda 6. Toplandıqda da 306 edir. Daha sonra 1-i də yazaq. Bir, bir neçəsi deyir. Məsələn 4-ü vururuq. Yox, gəlin bu dəfə onluq mərtəbəsi olsun. 2 * 314, məsələn. 314-ü necə yazarıq? 300 + 10 + 4 şəklində. Hər dəfə vururuq, yəni paylama qanunundan istifadə edirik. 2-ni 300-ə vurduqda 600, 2-ni 10-a vurduqda 20, 2-ni 4-ə vurduqda 8. Topladıqda 628-idir. Gəlin 1-ni də yazaq. Məsələn 213. Onu da yazaq keçə növbəti misal. 3 vurulsun 213 necə yazarıq? 200 üstə gəl, 10 üstə gəl, 3 şəklində. 3-ü 200-ə vurduqda 600, 3-ü 10-a vurduqda 30, 3-ü 3-ə vurduqda 9. Cavabımız olur 639. Bəli. 3-ünü artıq yoxladıq ki, biz nə etmişik? Düz etmişik. Alt-altə yazmaqla hasili tap. Artıq burada bizdən istəmir ki, palindrome xassəsindən istifadə edək. Bizə deyir ki, alt-alta yazmaqla nə edin, cavabı tapın. Aha. Birincidə. 122 * 4 4-ü 2-yə vurduqda 8 4-ü 2-yə vurduqda 8, 4-ü 1-ə vurduqda 4. Siz alt-altaya hər misalın altından bu şəkildə yazmış olacaqsınız. Mən kənarda yazıram ki, səliqəsiz olmasın. 110-u vurduqda 2-yə. 2-ni 0-a vurduqda 0, 2-ni 1-ə vurduqda 2, 2-ni 3-ə vurduqda 6. 111 vur 5. Hər birində 5-i 1-ə vururuq. Baxın, 5-i 1-ə vurduqda 5, beş, yenə 5-i 1-ə vurduqda 5, beş, yenə 5-i 1-ə vurduqda 5. Cavabımız olur 555. 421-i vururuq 2-yə. 2-ni 1-ə vururuq 2, 2-ni 2-yə vururuq 4, 2-ni 4-ə vururuq 8. Cavabımız olur 840 2 131 * 3 3-ü 1-ə vururuq. 3, 3-ü 3-ə vururuq, 9. 3-ü 1-ə vururuq, yenidən 3. Cavabımız olur 393. Bu hissəni həll etmiş olduq. Hər birini alt alt-altə yazırsınız, özüm misal. 6-nə. Burda uşaqlar, bu vurdu. Bu çıx 37-dir. Daha sonra isə vur 3-dür. Aha. İndi gəlin əvvəlcə 130-u 130-u 2-yə vurmağımız lazımdır. Baxın, 130-u əvvəlcə 2-yə vurur, bu şəkildə davam edəcək. 2-ni 0-a vurduqda 0, 2-ni 3-ə vurduqda 6, 2-ni 1-ə vurduqda 2. Cavabımız olur 260. 260-dan çıxmalıyıq 30-7-ni. 17-dən çıxdıqda Yenə yəni, 0-dan 7 çıxa bilmirik, ona görə 1 onluq veririk. Onda 7 çıxdıqda 3, burada qalır 5. Axı 1 onluq vermişdik. 5-dən 3 çıxdıqda 2. 2 cavabımız olur 223. İndi isə 223 aldığımıza görə gəlin 223-ü burada da vurduq. 223 vur, * 3. 3-ü 3-ə vurduqda 9 3-ü 2-yə vurduqda 6 3-ü 2-yə vurduqda yenidən 6. Cavabımız olar neçə? 669. Belə. İndi isə keçək növbəti misala. Burada bulanıq görünə bilər. Elə El məndə də bulanıq görünür. Ümidvaram nəyisə səf görüb yazmır. 146 - 44. Əslində bunu hesablamağa alt-altə ehtiyac da yoxdur. 6-dan 4 çıxdıqda 2, 4-dən 4 0. 1-i də yanına salırıq. 102. Sadəcə bura yazmaq üçün daha dəqiq olsun deyə yazdım sizə. 102-ni vururuq 5-ə. 5-i 2-yə vururuq 10, 0 yazırıq, 1 yadda. Sonuncu rəqəmi yazırıq, birinci rəqəm yadımızda qalır. 5-i 0-a vurduqda 0, bir də yadda 1. Yenə 5-i 1-ə vurduqda 5. Deməli nə çıxdı? 510. Am bura toplamadır, çaşmayaq. İndi gəlin 510-un üstünə də 28 gələk. Yenə bunları da beyninizdə sizin hesablaya bilərsiniz, amma yenə yəni çətinlik çəkənlər üçün yazıram. 0.8 gəldiyi də 8, 2-ci də 1 gəldiyi də 3. 5-i isə düşürdürük, aşağı. 538. Cavabımız olar 538. Bu şəkildə. İndi silək bu hissəni. Aha. Vurma əməlini yerinə yetir. Bir neçə cavabın doğruluğunu vurmanın parılama xassəsi ilə yoxla. Yenə əvvəlcə yerinə yetirək, sonra paylama xəssisliyi ilə seçərək ürəyimiz istəyənləri paylama xəssisliyi ilə göstərərik. Başlayaq. 445 vur 2. 5i 2-yə vururuq. 10, 0 yazırıq, 1 yadda. 2-ni 4-ə vururuq, 8, 1 də yadda, 9. 2-ni 4-ə vururuq, 8. Cavabımız olur nəçə? 890. Silək. Aha. 217 vur 4. 4-ü 7-yə vururuq, 28. 8 yazırıq, 2 yadda. 4-ü 1-ə vururuq, 4, 2 də yadda, 6. 4-ü 2-yə vururuq yenidən, 8. Cavabımız olur 860. 8. Növbəti misal 253 vur 3. 3-ü 3-ə vururuq 9. 3-ü 5-ə vururuq 15, 5 yazırıq, 1 yadda. 3-ü 2-yə vururuq. 6, 1 də yadda 7. Cavabımız nəçi olur? 759. Sonra qaydadıcıyındır, parçalama xassəsindən istifadə etməklə yazmağa. 141 * 5 5-i 1-ə vururuq, 5. 5-i 4-ə vururuq, 20, 0 yazırıq, 2 yadda. 5-i 1-ə vururuq, 5, 2 də yadda, 7. Cavabımız olur 705. Daha sonra 123 * 6. 6-nı 3-ə vururuq, 18, 8 yazırıq, 1 yadda. 6-nı 2-yə -ya vururuq, 12, 1 də yadda, 13. Yenə 3 yazırıq, 1 yadda. Burda qorxmayın. 6-nı 1-ə vururuq. 6, 1 də yadda. 7. Cavabımız nəçi olur? 730 8. Daha sonra 278 vur 2. 2-ni 8-ə vururuq. 16, 6 yazırıq, 1 yadda. 2-ni 7-yə vururuq 14, 1 də yadda 15, 5 yazırıq, yenə 1 yadda. 2-ni 2-yə vururuq 4, 1 də yadda 5. Deməli cavabımız nəçə oldu? 556. 50, 239 vur 3 3 9-a vurduqda 27. 7 yazırıq kiyadda. 3 3-ə vurduqda 9, 2 də yadda 11. 1 yazırıq, 1 yadda. 3 2-yə vurduqda 6, 1 də yadda 7. <coughs> Cavabımız olur 717. Və son misal 134 * 7 7-ni 4-ə vururuq. 28, 8 yazırıq iki yadda. 7-ni 3-ə vururuq. 21, 2 də yadda 23. 3 yazırıq, yenə 2 yadda. 7-ni 1-ə vururuq. 7, 2 də yadda 9. Cavabımız olur 938. Mən hansısa rəqəmi səhv görmüş ola bilərəm, çünki həqiqətən bulanıq verilir. Bacardığım qədər diqqətlə baxıram. Yəni rəqəm səhvi olsa, mən üzr istəyirəm. Amma düşünürəm ki, düz yazmışam hamısını. Yəni rəqəmi səhv görməmişəm, hansındansa. Belə. İndi gəlin üçünü yenə, hər hansı bir üçünü yoxlayaq. Məsələn, bunu bu və olsun. Gənovar palı məxəsinə yazaq. 4 vur 217-ni necə yazarıq? 200 + 10 + gəl, 7. Gəlin yazaq. 4-ü 200-ə vurduqda 800, 4-ü 10-a vurduqda 40, 4-ü 7-yə vurduqda 28. 8 + 40 gələndə 840, 840-ın da üstünə 28 gələndə 868 eləyir. Deməli cavabımızı doğru almışıq. Daha sonra baxaq. Aha, 141. 5 vur 141-i necə yazarıq? 100 + 40 + 1 şəklində. 5-i 100-ə vurduqda 500, 5-i 40-a vurduqda 5-i 100-ə vurduqda 500. 5e 40-a vurduqda 200 5i 1-ə vurduqda 5. Aha. 500 üstünə 200 gələn nə çilir uşaqlar? 700. 700 üstünə 5 gələndə 705. Deməli bu cavabımızı da nə edirik? Niyə bu qaralandı belə? Aha. 705. Düz tapmışıq. Daha sonra hansını işarələmişdik? Bəli. 3 vur. 239 necə yazarıq? 200 + 30 + 9 şəklində. 3-ü 200-ə vurduqda 600. 3-ü 30-a vurduqda 90. 3-ü 9-a vurduqda bəli, 27. 600 üstə 90 gəldikdə 690, 690-nun üstünə 27 gəldikdə 717 edər. Deməli bu cavabımızda nə etmişik? Düz tapmışıq. Keçid edirik növbəti səfiyə. Cədvəli tamamla. Uşaqlar, burada görürük ki A verilib. Baxın. Aşağı sətirdə də A vur 2 verilib. A-nın qiyməti nə deməkdir? Yəni cədvəl verilibsə bu deməkdir ki bunlar hər biri aya verilən qiymətlərdir. Burda isə hər dəfə bu qiymətləri 2-yə vurub aşağıya yazacağıq. O nəzərdə tutulur. Yəni A, baxın cədvəldə. 122-yə verilən qiymətdir. Bir dəfə də 366 verəcək, bir dəfə 496 verəcək. Aşağısına da 2-yə vurub yazacağıq. Məsələn 122 * 2 bu hissəyə yazacağıq. 366 * 2 bu hissəyə. Yəni onun məntiqi ondan ibarətdir. İndi gəlin yazaq 122 * 2. 2-ni 2-yə vururuq, 4. 2-ni 2-yə vururuq, 4. 2-ni 1-ə vururuq, 2. Cavabımız olur 244. 366 * 2. 2-ni 6-ya vururuq, 12, 2 yazırıq bir yadda. 2-ni 6-ya vururuq 12, bir də yadda 13, 3 yazırıq bir yadda. 2 3-ə vuranda 6, bir də yadda 7. Yazırıq 732. Daha sonra 496 vur 2. 2-ni 6-ya vururuq 12, 2 yazırıq bir yadda. 2-ni 9-a vururuq 98 bir dəyətdə 19 9 yazırıq bir dəyətdə 2 ni 4-ə vururuq 8 bir dəyətdə 9 Bu hissəyə yazırıq 992 İndi yenidən diqqətli olaq B-nin qiyməti 305 132 328 Yəni B vur 3 305-ə 305-i bir dəfə 3-ə vururuq, 132-ni bir dəfə 3-ə vururuq, 328-i 3-ə vururuq. Yəni bu şəkildə həll etmiş oluruq. 305 vur 3. 305-ə vurduqda 15, 5 yazırıq, 1 yadda. 30-a vurduqda 0, 1 də yadda, elə 1. Yəni 0-nın üstünə 1 gəldikdə 1 eləyir. 3-ü 3-ə vururuq, 9. Cavabımız olar 915 sonra 132. 132 vur 3. 3-ü 2-yə vururuq. 6, 3-ü 3-ə vururuq, 9, 3-ü 1-ə vururuq, 3. Cavabımız olur 396. Növbəti misalda 328-i 3-ə vurmalıyıq. Baxın, hər birini 3-ə vurmalıyıq. Burda gördüz 2 verilmişdi. Hər birini 2-yə vurduq. Burda 3 verilmişdi. Ona görə də hər birini 3-ə vururuq. 3-ü 8-ə vurduqda 24, 4 yazırıq kiyadda. 3-ü 2-yə vurduqda 6, 2-də yazda 8. 3-ü 3-ə vurduqda 9. Cavabımız olub 984. Keçək indi o biri növbə baxaq. M-in qiymətləri verilib yenə. Baxın M 112, 129, 178. Aşağıda nə verililib? N vur 5. Yəni bu 112-ni 5-ə vuracağıq, 129-u 5-ə, 178-i də eyni ilə 5-ə vurub yazacağıq. Tez yazaq. 112 * 5. 5-i 2-yə vurduqda 10, 0 yazırıq bir yadda. 5-i 1-ə vurduqda 5, 1 də yadda 6. 5-i 1-ə vururuq 5. Cavabımız olar neçə? 560. İndi növbəti misalda 129 vur, 5. * 5. То 5i 9a vururuq 45, 5 yazırıq, 4 yadda. 5i 2a -ya vururuq 10. 10 üstünə 4 gələndə 14, 4 yazırıq, 1 yadda. 5i 1a vururuq 5. 1 vurur, də yadda 6. Cavabımız nəçi olur? 645. Silay test. Aha. 178. 178-i 5-ə vuracağıq indi. 5-i 8-ə vurduqda 40, 0 yazırıq, 4 yadda. 5-i 7-yə vurduqda 35, 4 də yadda, 39. 9 yazırıq. 39 adı baxaq. Neçə yadda? 3 yadda. 5-i 1-ə vururuq, 5. 3 də yadda, 8. Cavabımız nəçə olur? 890. Aha. Bu tərəfi bir az çevirək di, pozulmuş rəqəmləri bərpa et. İndi bunu araşdıraraşdıra araşdıra yazırıq. Qələmimizi biraz naziləşdirək. Okay, di. 3 neçəyə vurduqda alt, sonu 6 ilə bitərsizcə? Baxın. 3 vur neçə olduqda? Bəli. 3-ü 2-yə vurduqda 3-ü vururuq 2-yə 6, 3-ü vurub 1-ə 3, 3-ü də vurub 2-yə yenə nəçi olub? 6. Bu hissəni silək. Bildik ki, orada neçə yazmalıyıq? 2 yazmalıyıq. Yəni məntiq budur uşaqlar, baxın, nəyə vursaq sonu 6 ilə bitər. Ümiyyətlər 6 olar. O şəkildə. Yəni bildik ki, 3-ü 2-yə vuranda 6 eləyir. Sonra baxırıq, 3-ü 1-ə vuranda 3 yazıblarmı? Bəli. 3-ü 2-yə vuranda 6 yazıblarmı? Bəli. Deməli düz tapmışıq. Yoxlayırıq. Daha sonra baxaq. 2-ni 2-yə vurub neçə yazıblar? 4. 2-ni nəyə vurmalıyam 2 eləsin? Gəlin yazaq 1. Çünki 2-ni 1-ə vurduqda eləyir. 2 eləyir. 2-ni 4-ə vurub 8 yazıb. Deməli biz düz yazmışıq da. Neçə yazırıq orda? 1. Çünki 2-ni 1-ə vurduqda 2 eləyir. İndi Baxaq. 7-ni neçəyə vursaq? Baxın, burada 4 yazılıb. 7-ni neçəyə vursaq sonu 4-lə bitən rəqəm alarıq? 7-nin vurmasını bilməliyik bunun üçün. 7-ni elə 2-yə vurduqda baxın, 7 x 2 = 14. 4 yazırıq, 1 yadda. 7-ni 0-a vurduqda 0, sıfır. 0-nın üstünə 1 gəldikdə 1. 7-ni 1-ə vurduqda 7. Deməli nə etmişik? Düz tapmışıq. Növbəti misal 5-i 4-ə vurduqda 20, 0 yazırıq iki yadda. 4-ü neçəyə vursam, üstünə 2 gəlsəm 6 eləyər. Çünki burada 2 yaddan var. Əlbəttə ki 1-ə. 4-ü 1-ə vurduqda 4, üstünə də 2 gəldikdə 6. 4-ü 2-yə vurduqda 8. Yəni o şəkildə düşünə bilərsiz. Çünki baxın Burda 2 yaddamız var idi, niyə? Çünki 4-ü 5-ə vuran da 20 eləyirdi. 0 yazdık 2 yadda, düzdür? Mən axı bura məsələn 2 yaza bilmərəm. 4-ü 2-yə vuran da 8. Axı 8 6-dan böyük oldu. Heç elə şey olar? Olmaz. Deməli ona görə mümkün rəqəmləri yazmalıyıq. 1, 1 yazırıq. İndi isə baxırıq. 4-ü neçəyə vursam? Diqqətli olun. 4-ü neçəyə vursam sonu 6 ilə bitər? Neçə vursan? Baxaq. 4 dəfə 1 4, 4 dəfə 2 8, 4 dəfə 3 12, 4 dəfə 4 16. Aha. 16 də 6 ilə bitir. Yəni sizin başa düşməyiniz üçün belə sadalayıram. 4 4-ə vurduqda 16, 6 yazırıq, 1 yadda. 4-ü 2-yə -ya vururuq, 8, 1 də yadda, 9. Düz gəlmişik bura qədər, indi davam eləyərik. 4-ü də 1-ə vurduqda nəçə eləyəcək? 4 cavabımız bu şəkildə olacaq. Yəni boşluqları bu şəkildə dolduracağıq. İndi isə baxaq. 4-ü 5-ə vurduqda neçə idi, uşaqlar? 20. 0 yazırıq, 2 yadda. 4-ü 1-ə vurduqda 4, 2 də yadda, 6-mızı yazıblar. İndi 4-ü neçəyə vursaq 8 eləyər? Əlbəttə ki, 4-ü 2-yə vursaq 8 eləyər. Boşluqlarımızın yerində olur 0-lan 2 bu şəkildə. Aha. Ki, Mən deyirəm ki, dərindən başa düşürsüz. Mən yavaş-yavaş, asta-asta izah eləyirəm. Bu arı sizin üçün eləyirəm. 7-ci tapşırıqda baxırıq. Səbinə və Elxan fiqurarının yanındakı ədədləri uyğun fiqurların təpələrinin sayına vurub alınan hasilləri topladılar. Kimin tapdığı ədəd daha böyükdür? Səbinə və Elxan fiqurarının yanındakı ədədləri Aha, baxın, fiquranın yanında ədədlər verilib. Ədədləri uyğun fiqurların təpələrinin, həmin fiqurların təpələrinin sayına vurub. Aha, başa düşdük. Fiqurlarımızın yanında. Əvvəlcə gəlin fiqurları incəliyək. Bu hansı fiqurdur? Üçbucaq. Təkrar eləmişdik olaq eyni zamanda. Üçbucaq həndəsi fiqurlardan hansına aiddir? Müstəqil fiqurdur yoxsa fəza fiqurdur? Bəli, əlbəttə ki, müstəqil fiqurdur. Üçbucağın təpələri deyildi indi. Üçbucağın neçə təpəsi var uşaqlar? 1 Bax, 1 2 3. 3 təpəsi var. 1 2 3. Yanında verilən fiqur hansı fiqurdur? Müstəvi yoxsa fəza fiquru? Aha, bu artıq fəza fiqurudur. Adı nədir bu fiqurun? Piramida. Bəs piramidan hansı növüdür? Onu oturacağına baxaraq müəyyən edirik. Oturacağı gördük ki, üçbucaqdır. Deməli nə deyirik? Üçbucaqlı piramida. İndi gəlin görək üçbucaqlı piramidanın neçə təpəsi var. Demişdim ki, həmişə oturacaqlardakı təpələri üstünə bir gəlirik. Baxın, 1 2 3 4 təpəsi var. Yenə göstərərəm, baxın. 1 2 3 4. Neçə təpəsi oldu? 4 təpəsi. Deməli, burada 3 təpə, burada 4 təpə. İndi nə edirik? Uyğun fiqurun təpələrin sayına vururuq yanındakı ədədləri. 3-ü vururuq 86-ya, 4-ü də vururuq 112-yə. Gəlin 40-a da vuraq. 86 * 3. 6-nı üç. 3-ə vurduqda 18, 8 yazırıq, 1 yadda. 3-ü 8-ə vurduqda 24, 1 də yadda. 25 Cavabımız neçə olur? 258. İndi gəlin növbətini hesablayaq. 112 * 4. 4-ü 2-yə vurduqda 8, 4-ü 1-ə vurduqda 4, yenə 4-ü 1-ə vurduqda 4. Cavabımız neçə olur? 448. İndi bunları nə edirik? Alınan hasilləri topluyuruq. Aha. Gəlin bunu da burada toplayaq. 448 + 258 8 üstə 8 gəldiyi də 16, 6 yazırıq bir yadda. 4 üstə 5 gəldiyi də 9, 1 də yadda, 10, 0 yazırıq bir yadda. 2 üstə 4 gəldiyi də 6, 1 də yadda, 7. Cavabımız nəçi olur? 706. Bu hängəməsiləc. Cavab 706 oldu. Bildikdə hardan alındı uşaqlar? Necə alındı? İndi keçək bu biri tərəfə. Aha. İndi yenə başlayaq müqayisəyə aparmağa. Uşaqlar, bu fiqur hansı fiqurdur? Müstəvi fiqurdur yoxsa fəza fiquru? Müstəvi fiqurudur. Düzbucaqlıdır. Bəli, bütün bucaqları düzbucaqlıdır. İndi baxaq. Neçə təpəsi var? 1, 2, 3, 4. 4 təpəsi var. Yaxşı, bəs bu fiqur hansı fiqurdur? O müstəvidir yoxsa fəza? Fəzadır. Oturacağından hansı piramida yoxşuyur? Dördbucaqlı piramidaya baxın. Dördbucaqlıdır çünki. İndi dördbucaqlı piramidanın təbii ki 5 təpəsi olar. Niyə görə? Oturacağında baxın, 4 təpəsi, bir dənə də üstündə, cəmi neçə olur? 5 təpə. İndi 4-ü 76-ya, 5-i 109-a vurub toplayacağıq. Gəlin qıraqda vuraq. 76 vur, * 4. 6-nı 4-ə vururuq, 24, 4 yazırıq ikiyə yadda. 4-ü 7-yə vururuq. 28, 2 də yadda, 30, yəni 304. Bura olur 304, yəni bu fiqurdadır. İndi isə gəlin 109-u 5-ə vuraq. 109 vur, * 5. 5i 9a vurduqda 45, 5 yazırıq, 4 yadda. 5i 0a vurduqda 0. 4 də yadda 4. 5i 1a vurduqda 5. Cavabımız olur burada 545. İndi nə edirik? Bayaqçı kimi edirik. Aldığımız hasilləri topluyuruq. İndi gəlin yani toplayaq. Elə bunun aşağısında 545 + 304. 5 üstə 4 gəldiyi də 9. 4-ün üstə 0 gəldikdə 4, 5-ün üstə 3 gəldikdə 8. Cavabımız nəçi olur? 849. İntəpro təyəsə 849. Kimin tapdığı ədəd daha böyükdür? Gəlin indi müqayisə edək bu ədədləri. 706 849. Hansı işarəni qoyacağıq? Bəli, bu işarəni. Deməli hansı Səbinə və Elxan. Bu Səbinədir, bu da Elxandır. Sizcə hansının daha böyük ədədi? Əlbəttə ki Elxanın. Yəni buranı artıq işarələyirsiniz. Keçirik növbəti məsələyə. Yeni tikilən yaşayış kompleksində 3 ədəd A tipli, 2 ədəd B tipli bina var. Cədvələ əsasən suallara cavab ver. Yaşayış kompleksində cəmi neçə məzil var? Bütün mənzillərdən 425-i satılıb. Satılmayan neçə mənzil qalıb? Uşaqlar, baxın. Burada şəkli də verib hətta. Bizə tam dəqiq olduğunu göstərmək üçün, şəkli də verib başa düşmək üçün. Eyni zamanda da nə verib? Cədvəldə verib. Sadəcə burada cədvəli dində bilmək lazımdır. 3 ədəd A tipli, 2 ədəd B tipli bina var. Baxın, binanın sayı, yəni 3 dənə A tipli var, 2 dənə də B tipli var. Mərtəbə sayı da verilib. Yəni burada bir binada 28-dir. 3 binada nə qədər olar? O mənada. Baxın, bina sayı 3-dür, mərtəbə sayı 28-dir. Yəni burada əslində bir binada 28 mərtəbə var. 3 binada neçə mərtəbə olduğunu tapmaq üçün 3-ü üçü neçəyə vuracağıq? 28-ə. Gəlin vuraq. 28 vur 3. 3*8-ə vurduqda 24, 4 yazırıq. 2-yə də 3-ü 2-yə vurduqda 6, 2-də yadda 8. Nə çıxdı? 84. Aha. 84-ü bir kənara qeyd edək. 84 mərtəbə var. İndi hər mərtəbədə 6 mənzil var. Gəlin bunu eləyək. 84-ü nəyə vuracağıq? 6-ya, bəli. 6*4-ə vurduqda 24 dörd yazırıq cavabda. 68-ə vurduqda 48 2-də yadda 50. 504. Deməli A tipində nəçi olur? A tipində 504 mənzil olur. Necə aldıq da desəsəz, qoyun kənara yazım. Əvvəl 3-ü 28-ə vurduq. Buların hamısını ardıcılıqla yazın. 784 daha sonra 84-ü də vurduq 6-ya, etdi 504. İndi altı-altı onların hamısını qeyd edəcəksiniz bulara, mən yazdığım kimi. Deyirik ki, bu A tipli mənzildə, yəni A tipli binada olan mənzillərin sayıdır. İndi keçirik B tipinə. Aha. B tipində 2 bina var. Hər binada 32 mərtəbə. Nə edirik? 32-ni 2-yə vururuq. 2 2 4 2 3 6. Yenə yəni 64 mərtəbə var. İndi baxın, bunu da burada qeyd eləyin. Bu A tiplidir. A tipli olandı. Aha. İndi B tipi olanda 2-ni vururuq 32-yə edəcəy 64. İndi 64-ü neçəyə vuracağıq? 5-ə. Gəlin 64-ü də alt-alta 5-ə vuraq. 64 vur 5. 5-i 4-ə vurduqda 20, 0 yazırıq qiyadda. 5-i 6-ya vurduqda 30, 2 də yadda. 32. Bu da itdi 320. Deməli B tipli də də baxın bu da B tipli. B tipində də 320 mənzil olmuş oldu. Yaşayış kompleksində cəmi neçə mənzil var? A. Birində oldu 320, birində oldu 500. Necə aldıq? Birində 500 4. Aha. Gəlin indi toplayaq. 504 + 300 ir. Cavabımız olur 824. Ümumi olaraq bura yazırıq 824. Daha sonra bütün mənzillərdən 425-i satılıb. Satılmayan neçə mənzil qalıb? Bütün mənzillərin sayı nə qədər idi uşaqlar? Özümüz tapdıq. 824 mənzilimiz var indi. Deyir ki, bu mənzillərdən 425-i satılıb. Satılmayan neçəmən? Yəni yerdə neçəmən izi qalır? Nə edirik? 824-dən ümumi aha 824 tapdıq. Çıxırıq 425-i. 4-dən 5 çıxmaq olmur. 14-dən 5 çıxdıqda 9. Burda 21 qalır. 11-dən 2 çıxdıqda 9. Burda 7 qalır. 7-dən də 4 çıxdıqda 3. Cavabımız nə iç olur? 399. Cavabımız 399 olur. Ümid edirəm burada qaranlıq qalan bir məqam yoxdur, çünki baxın yenidən izah edirəm. Əsas burada nəyi tapmaq idi? A tipli məzilərin sayı tapdıq ki 504'dür. B tipli məzilərin sayı tapdıq ki 320-dir. Sonra topladıq, 824 etdi. Axı bizdə deyir cəmi neçə məzil var ümumi olaraq? Yəni A tipində, B tipində topluyuruq. Sonra deyir ki 425-i satıldı buların hamısından. Yəni 824 məzil var idi. 824 mənzildən 425-i satılıb. Deməli, çıxırıq. Qalır yerdə 399. Cədvələ əsasən bir sual tərtib et və cavablandır. Məsələn, gəlin belə bir sual tərtib eləyək. A tipli, A tipli binadan 200 mənzil satılıb, tutaq ki. A tipli binadan 200 mənzil satılıbsa, Həmin binada neçə satılmayan mənzil qalır? Gəl biraz çətinləşdirək də, yəni asan asana qaçmayaq. Bəli. A tipli binada baxdıq, neçə mənzil tapmışdı uşaqlar A tipli binada? Baxın, 504. A tipli binada 504 mənzil var idi. İndi gəlin belə bir sual yazaq. Mən bura yazıram. Mən bura yazıb qaydıram. Aha, mən yazdım, qaytdım. Çünki orada yazmaq biraz vaxt aparır. Ona görə A tipli binada 200 mənzil satılıbsa, həmin binada neçə satılmayan mənzil var? Ya da mənzil qalar. A tipli binada neçə mənzilimiz var idi? 504. 200 mənzili satıldısa, deməli 200-ünü nə etmiş oluruq? Çıxmış oluruq. Yerdə neçə mənzilimiz qalmış olur? 304 mənzil. Məni bu şəkildə də yaza bilərsiz. Bundan ə, əlavə, belə də yaza bilərsiniz ki, məsələn, A tipli binaların A tipli mənzillərinin sayı B tipli mənzillərdən B tipli binadakı mənzillərdən nə qədər çoxdur ya da azdır. Yəni